Dur. İşə də. Əmməyə salam. Mən ismim Kamilov Kamran. Mən Data Hukuk Mərkəzinə, SNM qrupasına 913-cü yuruq bitirir ustusumam. Kursa gəl adam olsaq, ustazımız Gülxaya Babacanova. Mənə birinci karyerama öz xüsusiyyətlərini qoşqan. Birinci qadamımız Azərbaycanın ürgətkən insan boladı. Kətdəkən rəhmət aytıq qalama. Biz yəni qrupada güçlü bolla çıxdı. Bizə kursunu tamamlamayın, özəmiz komanda yasadıq. 4 baladan ibarət komanda yasadıq. Ucu işə düşük etdik, bir ayın içində. Bizə birləşib, həməmiz bir-birimizə ideya verib, almaşıb bir-birimiz bilən. Şu komanda bilən 2 ay varmayın, bölünüb getdik. Komandamızın bölünüşünün səbəbi bizənin təcrübəmiz yetmədi, bölünümüz yetmədi. Şu səbəbli bizə bölünüşə karar etdik. Hər kim hazır, bölüngən ballarımız, komandadakı ballar. Hər kim özünün işini davam etdirməkdir, fəaliyyətini yürütməkdir. İkin, bizənin bölüngənimizdən yaxşı rəqib oldu. Hər kim özünün yolunu tələb. Özü az sınağında SMM-də 12 yıl yönələş boladı. Mən şundan özümü mobiloqrafiya kursunu tələgəm mən. Mobiloqrafiyaya qızıqışım güçlü olan səbəbli, quru data bilən çəklənik qami, Taşkentə barıb, 2 aylık kursda mələk aşırıb gəyəm mən. Oxuyman deyən, valla, köpçəlik yazadı, SMM-də 90 boladı. Benim olan dataya gəlib oxuşlar mümkün. Əgər balanın özündə qızıqış olsa, bu saxan alıb getib bilədi, işləyib bilədi. Kinənd durulan okulçulara qızıqışın bolsa gəldi mi? Açacaqım, pulaq uçub gəməklər. Adam özünü sevgən kəsbə bilən çoxulansa, mənimcə pulunu özü izindən qoruyudu. Əldəmə qurxan maqsadlarımla bir sınav isib ötəmən. Gələcəkdə özünün data deyən ulu mərkəz açısını istəyəmən. Şöyədən zor-zor okulçuların çıxarışını istəyəmən. Özüm də bu bilimini şu okulçulara verişini istəyəmən. Əmməyizi datada kütüb qalamız. Gələ verəsiz.